Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi tahirin. Selamun aleyküm aziz değerli izleyiciler. Hoş gördük sizleri bu rahmet ayında. Allah Teala bu ayda ettiğimiz ibadetleri, itaatleri sizlerden ve bizlerden âli derecede kabul eylesin. Əzizlər, Ramazan ayı gözəl bir aydır. Bu ayda inşallah biz bu ayı səmərəli bu aydan istifadə eləyək. Dua, zikir, Qur'an oxumaqla biz bu rəhmət ayını başa vuraq inşallah. Əzizlər, bugünkü söhbətimiz nəfs haqqındadır. Ümumiyyətlə, nəfs, bütün bəlalar hamısı bu nəfsin ucbatından insanda baş verir. Gərək insan nəfsini kamilləşdirsin ki, xəta və bəla insandan uzaq olsun. Ramazan nəfsi sındırmaq, onu idarə etməyi öyrənmək ayıdır. Əgər Ramazanda biz orucumuza diqqət eləsək, ibadətimizə diqqət eləsək, hər bir əməlimizə diqqət eləsək, birinci dəfə gərək biz öz nəfsimizi biz başlaşdıraq, nəfsimizi gözəlləşdirək, digər ibadətlərimiz də yerində olar inşallah. Quran-ı Kərimdə Allah Teala ayə gətirir ki, Naziat surəsinin 40-41-ci ayələrində. Bismillahirrahmanirrahim. Və əmmə mən xafə məqamə rabbihi və nəhən nəfsə anil hava fə innəl cənnətə hiyəl mə'va. Kim Rəbbinin huzurunda qorxar və nəfsini həvadan çəkindirərsə, onun yeri cənnətdir. Deməli, problem yemək deyil, həva və nəfsdir. İnsan bədənlə yox, əzizlər, nəfsi ilə imtihan olunur. Çünki Quran-ı Kərimdə bu ayədə buyurur ki, və əmmə mən xafə məqamə rabbihi və nəhən nəfsə anil hava. Kim Rəbbinin huzurunda qorxar və nəfsini həvadan çəkindirərsə, fə innəl cənnətə hiyəl mə'va. Onun yeri cənnətdir. Burada ayədən məna budur ki, zahirən biz öz nəfsimizi paşlaşdırmalıyıq ki, ibadətin, zikrin, duanın, itaətin şirinliyini biz dada bilək. Nəfs, insanın içindəki istək, şəhvət, qəzəb, təkəbbür, özünü sevmək duyğusudur. İstəyir ki, nəfs insanı özünə tabi etsin, hər içimizdə olan o ki, fəsadlar var, onları özünə çəksin və insanı aparsın, ziyana doğru aparsın. Necə ki, Quran-ı Kərimdə Allah Teala buyurur ki, İnnən nəfsə lə əmmaratun bis-su. Həqiqətən nəfs daim pisliyə əmr edər insanı ki, Yusuf surəsinin 53-cü ayəsində. Burada Allah Teala bizə çatdırmaq istəyir ki, gərək biz nəfsimizi neyləməli, özümüzə onun ipini öz əlimizdə saxlamalıyıq ki, bizi hara gəldi sürükləyib apara bilməsin. Çünki aparmaqla Allah deyir ki, İnnən nəfsə lə əmmaratun bis-su. Həqiqətən nəfs daim pisliyə əmr eləyər insanı ki, bu işi gör, bu işi gör. O işi o qədər gözəlləşdirir, onu o qədər bəziyər, o işi görəndən sonra sən peşmançılıq çəkərsən. O ki, o nəfsinin ucbatından gedib sən haram iş görmüş olarsan. Bəzən görərsən şeytan bir dənə günahı o qədər bəziyər, o nəfsini onu o qədər rəğbətləndirər. Onu eləyəndən sonra insanda bir peşmançılıq hissi oyanar ki, kaş gərək mən bu işi görməzdim. Odur ki, biz nəfsin qulu olmayaq. Nəfsimiz nə dedi, ona əməl etməyək. Bu Ramazan ayında Allah Teala bizim üçün bir nemət olaraq bu ayı qərar verir ki, biz bundan layiqincə istifadə eləyək ki, o işlər ki, bizi harama aparar, günaha aparar, biz onlardan çəkinək. Əgər nəfs tərbiyə olunmasa, insanı hara gəldi sürükləyər. Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, əfzəlul cihad, cihadun nəfs. Ən böyük cihad nəfsə qarşı olan cihaddır. Ki, ən böyük cihad nəfsə qarşı olan cihaddır. Ki, o qədər müharibələr olur, amma bu zahiridir. Amma mənəvi cihad budur ki, insan öz nəfsinə neyləsin, qalib gəlsin. Ramazanda insan susuyar, amma heç nə içməzsən. Acıxarsan, amma heç nə yeməzsən. Bunlar hamısı bizim nəfsimizi özümüzə tabi etməyimizdən irəli gəlir. Əli əleyhissalam buyurur ki, nəfsukə illəm təşğəlha şəğələtkə. Əgər sən nəfsini məşğul etməsən, o səni məşğul edəcək. Əgər sən nəfsin qabağını buraxsan, o səndən istifadə edəcək. Yox, əgər sən onu tutub saxlasan,
sən ondan istifadə eləyərsən. Başqa bir kəlamda buyurur ki, ə'da əduvvik nəfsukəlləti beynə cənbək. Sənin ən böyük düşmənin iki böyrün arasında olan nəfsindir. Deməli, ən böyük düşmən çöldə deyil, bizim içimizdədir. İnsanın zahirdə düşmənləri ola bilər, amma bizim ən böyük düşmənimiz bizim içimizdə olan nəfsimizdir ki, gərək biz o nəfsini eləyək, onu tərbiyə edək. Nəfsi necə tərbiyə etmək olar əzizlər? Birinci qayda budur ki, acılıqla biz onu tərbiyə edək. İkinci, sükutla onu tərbiyə edək. Üçüncüsü, qəzəbi udmaqla onu tərbiyə edək. Dördüncüsü, gizli ibadətlə biz onu tərbiyə etməliyik. Deməli, nəticə bundan ibarətdir ki, əzizlər, Ramazan 30 günlük nəfs təlimidir. Bu ayın sonunda sual olunar, mən nəfsimin əsiriyəm, yoxsa nəfsim mənim əlimdədir. Vəssalamu aleykum və rəhmətullahi və barakatuh.